علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. جلب ظالم لرن ظلمنن ارتق سورم اصلاح، جلب ظالم لرن ظلمنن ارتق سورم اصلاح. İlahi üst tutup dergahı ve biçare mazlumlar. Cihan zulm ile dolmuş, hakka davletten eser yoktur. Hüküm sürdük de zalimler, çekilmiş davre mazlumlar. Gözü dünya malından, gasbikar zalimlerin doymuş. Gözü dünya malından kasbikar hakimlerin doymuş. Görehdi kasm olan kimlerdi kalbi yâre mazlumlar. Boğur mazlum diyen hakkın sesin imansız hakimler. Boğur mazlum diyen hakkın sesin imansız hakimler. Yazar kalb ağrıdan derdin taşa divara mazlumlar. Əsirlikdə xilaskarın gəlişin gözləyənlər tək, bugün həsrət çəkir bir Məhdi adlı yara məzlumlar. Gələr bir gün tutar zalimləri məzlumların ahi. Gələr bir gün tutar zalimləri məzlumların ahi. Xudadan na ümid olmaz, bezara vara məzlumlar.